Məktəblilərin payız tətili günlərində Gəncədəki teatrlarda qələbəlikdir. Əsasən, balacalar üçün nəzərdə tutulan tamaşalarda yaradıcı heyət yeniliklər etməklə daha maraqlı səhnələr yaratmağa çalışıb. Gəncə Dövlət Dram Teatrının səhnəsində Tıxdıq xanım nağılının qəhrəmanları balacaların marağına səbəb olub. Əsasən, gənclərin yer aldığı səhnəciklərdə musiqi seçimi və milli rəqslər, rəssam və rejissor işi 40 dəqiqəlik tamaşanın yadda qalan olmasına hesablanıb. Tamaşa yeni karnaval estetikasının prinsipləri əsasında hazırlanıbdır. Ona görə də həm yaş etibarilə böyük tamaşaçılar üçün, həm də kiçik yaşlı tamaşaçılar tərəfindən maraqla qarşılanır. Atalar sözü var ki, deyir, dost dosta tən gərək, tən olmasa gen gərək. Bax, bu atalar sözünün bizim tamaşanın ideyası da bundan ibarətdir və bunun üzərində biz götürmüşük, hazırlamışıq. Abdullah Şayqin eyni adlı nağlı əsasında hazırlanan tamaşadan məktəblilər də razı görünürlər. Tıxdıq xanım tamaşasını televizorda baxdım, canlı baxmamışdım. İndi gəldim, burada baxdım, çox bəyəndim. Ən çox mənim Tıxdıq xanımda tamaşada Tıxdıq xanım xoşuma gəlir və orada Tıxdıq xanımı qurtarmasını çox xoşladım. Bir də Tıxdıq xanımın rəqslərini və sözlərini. Gəncə Dövlət Kukla Teatrında isə Kitabi Dədə Qorqud dastanından Dəli Domrul boyu səhnələşdirilib. Əsər qəliz və psixoloji olsa da rejissor tamaşanı yumşaq və anlaşıqlı həddə təqdim edib. Tamaşada əsas yenilik ondan ibarətdir, aktorların danışıq tərzində, hətta Kitabi Dədə Qorqud dastanının öz dilinə yaxın bir tərzdə danışmaları, obrazlarına, kuklaların daha rəngarəng olması, daha yeni üsulla işıqlarımızda dəyişiklər eləmişik, hətta dekorasiyaların qalxıb düşməsində belə tam fərqli bir işlər görülüb teatrda. Tamaşada teatrın bütün aktorları iştirak edir və daha çox torpağa, vətənə məhəbbət, dostluq prinsiplərinin aşılanması öz əksini tapır. Mən tamaşada xoşuma gələn odur ki, orada oğlanın cəzalanmağı, Allah babanın sözləri xoşuma gəldi və Allah baba oğlanın uşaqlarını yetim qoymadı. Mən bacımın Dərdova təbəşirinə gəldim, çox xoşladım. Hər iki teatrda tamaşalar gündə 3 seans olmaqla noyabrın 20-sinə kimi nümayiş etdiriləcək. Vəfa Şairova, Elnur Vahidoğlu, Emin Məmmədzadə, Gəncə.